Belçika, İtalya, Almanya ve Estonya'nın birgə təşkil etdiyi Qadın Voleybolçuların Avropa Çempionatında növbəti görüşlər keçirilib. Azərbaycan millisi qrup mərhələsində sonuncu oyununa çıxıb. C qrupunda mübarizə aparan seçməmiz İsveç yığması ilə üzə gəlib. Qarşılaşmaya yaxşı başlayan Skandinaviya təmsilçisi ilk seti aktivinə yazdırıb. İkinci hissədə voleybolçularımız qalib gələrək maça tarazlıq gətiriblər. Lakin komandamızın bundan artığını gücü çatmayıb. Ardıcıl 2 setdə üstün olan İsveç kollektivi 3-1 hesablı qələbə qazanaraq 8-1 finala vəsiqə əldə edib. İzabel Haq 34 xalla diqqət mərkəzinə düşüb. Millimizin heyətində isə Polina Rəhimova görüşü 25 xalla tamamlayıb. Qrupun digər oyununda dünya reytinginin lideri Türkiyə seçməsi Yunanistan yığması ilə qarşılaşıb. Oyun gözlənildiyi kimi ay ulduzlarının üstünlüyü şəraitinə keçib. Ehtimalları doğrudan Türkiyə kollektivi hər 3 setdə rəqibindən güclü olub. Melissa Vargas 22 xalla qələbədə böyük rol oynayıb. Qeyd edək ki, maksimum nəticə göstərən Türkiyə millisi C qrupunda liderliyi təmin edib. Almaniya seçməsi yalnız Türkiyə komandasından geri qalır. İsveç yığması üçüncü, Çexiya kollektivi isə dördüncü sırada qərarlaşıb. Qrupda beşinci olan milli komandamızın 8-1 finala vəsiqə qazanıb-qazanmayacağı bugün Çexiya-İsveç voleybolçuları arasında keçiriləcək görüşün nəticəsindən sonra müəyyənləşəcək.